Aysun İsmailova gözəlliyi ilə ağılları başdan alır. Şiyələr bəyənməsə videonu siləcəm. Oxşarlıq var, düzünü yazın. Bənzərlik var, bənzərlik yoxdur qaqaş. Sən qaz yumurtasını oxşayırsan, amma nə bilim valla. Salam dəyərli dostlar, mən Şəhriyar Nadir, xoş gəldik. Əziz dostlar, ilk öncə bir açıqlama verim sizə, şok. Çox yaxın günlərdə çox məşhur bir aparıcı var, televiziya aparıcısı. Onun haqqında şok faktlar yığmışam. Onun haqqında bir video çəkib sizə təqdim eləyəcəm. Özünüz də şok olacaqsınız ki, nə iyrənçliklər dönür həmin proqramda. Ona görə də indidən kanala abunə olun və zəng butonunu açın ki, həmin videonu yükləyən kimi xəbəriniz olsun. Yəni kanala abunə olmaq lazımdır. Bir də bildiriş butonunu mütləq açın. Biz kişilərin əlini qolunu bağlayıb bir dərədən aşağı atsaq. Deməli, bu klipi mən keçən videoda, ötən videoda tənqid eləmişdim. Bizim ortaq dostlarımızın sayəsində görüşdüyü filan Ayla xanımla da tanış olduq realda. Ayla xanım dedi ki, mən orada pis kişiləri demişəm. Biz bütün kişiləri nəzərdə tutmamışıq, pis kişiləri. Mən də ədalətli insanam. Təbii ki, məsələn, reyting xatirinə durum şey eləyim ki, yox, qoy elə mən deyən olsun filan. Belə bir şey eləyə bilməzdim və həmin bu klipə aid olan şərhi videodan sildim. Baxmayaraq ki, mahnı mənim xoşuma gəlmir, zövqlər müxtəlifdir. Məsələn, mən Ayla xanımı tövsiyə eləyərdim ki, caz musiqisi də oxusun arada. Çünki tarixdə qalan o tip musiqilər olacaq. Bu açıqlamanı verəndən sonra keçid alırıq bizim bugünün mövzusu olan paylaşımlara. Əlivin içini göstərirsən, follow-a baxır TikTok. Məndə iki ayrılıq, iki evlilik çıxdı. İki dəfə ərə gedəcəm. Əlivin follow-a... Öldürəm özümü! Çəkə! Bu adamın savadsız olduğu heç öz yerində. Yəni, onsuz da falan, bu tipli şeylərə inananlar, mən düşünürəm ki, çox savadsızdırlar. Savadın, dünya görüşün varsa, sən zaten falına məşğul olmayacaqsan. Əlivin yox, əlinin içini. Əlivin deyə söz yoxdur. Əlivin içini yox. Falıva yox, falına. Azərbaycan İtaliyadan ispanaq tədarük etməyə başlayıb. Kül olub başımıza da. İspanaq nə olan şeydir, nə mənə bir şeydir ki, biz onu İtaliyadan gətiririk. Yəni, biz Sibirdəyik, biz Şimal qütbündə yaşayırıq. Biz burdan Rusiyaya pomidor vururuq, sarımsaq vururuq, göy-göyərti vururuq, amma İspanağı İtaliyadan gətiririk. Bənzərlik var. Bir insan nə qədər əziyə ola ki, özünü ancaq ona buna oxşada. Bənzərlik yoxdur, qaqaş. Yoxdur. Heç adiyyatı yoxdur. Sən ümumiyyətlə, bax, mən kiminsə xarici görünüşünə söz demək istəmirəm. Laf tutaq ki, dünyanın ən yaraşıqlı adamı olsam belə, olsaydım belə, yenə də kiminsə xarici görünüşünə o mədəniyyətsizlik də etik deyil. Amma qaqaş mənə əsəbləşdirir, nə ayrım. Nəsə, bunu boş verin, dostlar. Bu hələ yaxşıdır. İndi sizi görünə göstərəcəm. Həmin qaqaş paylaşım eləyib, şiyələr bəyənməsə videonu siləcəm. Bax, indi mən durub qaqaşı sürütləyəcəm burada. Bəzi dölbeyinlər gəlib şərh yazacaq ki, nədir sən şiyə düşmənsən? Qaqaş, mən heç kimin düşməni deyiləm, mən İslam düşməni deyiləm. Bu adam konkret məzələnir. Məzələnir. Gedin buna deyin ki, Allah, sən gitsən, dindən, məzhəbdən nə reyting yığırsan, şiyələr bəyənməsə videonu siləcəm. Yəni, bu nə yaşayış tərsi? Gedin o qaqaşa yazın ki, Allah, bu nədir Allah? Sən neyinirsən? Gedin yazın. Yazmasanız, deməli, siz də onun ağlındasınız. Dəhşət hələ qabaqdadır. Bu qardaşdan çox paylaşımlar var. Burak Özçivit xırdalanda. Bəlkə də fikirləşir ki, Burak Özçivitə qızlar ondan ötürü əldən gedir filan bəsməkan. Bəlkə məndən də ötürü əldən gedir. Sən özün kim oldu da? Əgər belə vidin fasonun varsa, görüntün yaxşıdırsa, yəni Burak Özçivit olmağa ehtiyac yoxdur ki. Burak Özçivit yox idi, səhər açılmırdı. Dəhşət qabaqdadır, dostlar. İndi... Bir şey göstərəcəm. Mən belə şeylər risk edirəm. O dölbeyinlər şəhərlərə girib artıq əski şey yazacaqlar. Bilirəm, ona yeni risk edirəm. Oxşarlıq var, düzünü yazın. Ya Həzrət Əli və yaxud da ya Həzrət Hüseyin kimi təqdim edirlər. Güya bu portretdəki şəxs odur. Şəkilə tapırlar. Yəni, sən hörmət edirsən şəxslərin özünə elə də. Bu şəkil nədir? Bəzi yerlərdə asılı, amma bir çox insanlar ayılıblar ki, bu o deyil, o deyil. O deyil də, onun şəkli deyil. Bu şəkillər kopyalanır, Çində istehsal olunur. Çində hansı ki dinsiz bir yerdə. Dinsizlər bunu istehsal edir, satırlar İrana, Azərbaycana, İraqa, qəşəng pul qazanırlar. İndi bizim üçün bu şəkilin bir önəmi yoxdur. Yəni, bu şəkili biz yəni, nə Həzrət Əli, nə də Həzrət Hüseyin saymırıq da. O deyil, o deyil, şəkildəki deyil. Bu şəkili cırıb ata da bilərsiniz. Yəni, bəzi insanlar var ki, deyir ki, yox, o günahdır. Bu, o deyil, onun şəkili deyil. O dövrdə fotokamera və yaxud da rəssamlar olmayıb xilafətdə. Hə,
Bunu qoyduq bir kənara. Bu şəkildəki insan da bu şəkili müqəddəs sayır. Yəni, mən bilirəm ki, müqəddəs saydığı üçün paylaşır. Müqəddəs saydığı halda şəkilinlə məzələnib. Özü də bilmədən məzələnib. Gedin, indi buna yazın ki, bu şəkili müqəddəs bilənlər. Gedin, buna yazın ki, sən niyə bizim müqəddəs şəkillə məzələnirsən? Daha çox Əbu Ləhəbə oxşayırsan. Düzdür, Əbu Ləhəbi görməmişəm, amma Əbu Ləhəb tipli bir sifət var. Ömür boyu başımı aşağı salmayan, hərəkətini, geyimini bilən qadının arxasındayam. Əsas da qızım. Uşağın sifətini bağladım ki, uşağın sifəti görsənməsin. Balaca uşaqdır. 8-9-10 yaşı var, çox güman. Ola bilər kimsə deyər ki, bu uşaq görüncə böyük-böyük düşünür. Əslində bu böyük-böyük düşünmək deyil. Hər yaşın öz düşüncəsi var. Bu uşaq bildiyin gələcəkdə o düşüncədə olmayacaq. Uzaqbaşı əlində təsbih, tində dayanacaq və yaxud da tək olmasın. Get dərsi oxu da, qızım nə dala? Qızım nədir? Sən hələ heç formalaşmamısan. Sənin hələ bilirsən hansı yaşındır. Sən hələ onun piş-piş üçün olduğunu bildiyin vaxtlardır. Nə yaşın var sənin? Qızım nədir ala? Azərbaycanda qohum evlilikləri qadağan oluna bilər əmi, dayı, bibi, xala uşaqlar arasında. Çox gözəl, əgər həqiqətən doğru xəbərdirsə, bu alqışlanası bir şeydir. Bu, gələcəkdə yeni nəslin sağlam, gözəl, qəşəng formalaşması üçün bir qəşəng bir qanundur, əgər həqiqətən də belə bir şey var. İndi qarşıma çıxıb bilmirəm, amma qadağan olunmalıdır. Necə ki, yetkinliyi yaşına çatmayan insanlar nigaha girə bilmirlər, evlənə bilməzlər, qadağandır. Düz indi bəzi yerlərdə gizlin-gizlin eləyirlər. Amma bu da qadağan olunmalıdır. Keçən dəfə biri yazmışdı, deyir ki, qardaş, neynəsin, başqa qızlara güvən yoxdur, filan bəs məkanı. O da gedir gözün qabağında böyüyən əmi qızı, xala qızı, nə bilim, bibi qızı ilə. Ay, qardaşım, göz qabağında böyüməklə deyil. İndiyə qədər qohumla evlənənləri qınamıram, onlara bir söz demirəm. Olur da məsələn, elə bilə ki, onlara bir söz demirəm. Mən bundan sonra evlənəcəklərə söz deyirəm ki, eləməyin. Eləməyin. Aysun İsmayılova gözəlliyi ilə ağılları başdan alır. Mən bayaqdan deyirəm axı, bu qaqaş kimi oxşayır? Aysun oxşayır. Valla, Aysunda bir qram xanım incəliyi görmürəm. Dodaqlardakı ördək dodaqları. Biraz burnu estetik olsa da normaldır. Gözlərinə bir söz deyə bilmərəm, saçı heç. Belə, yəni, mən Aysunda gözəllik görmürəm. Belə düzgündür hər şey, dodaqdan başqa. Amma gözəl deyil axı. Kimin ağlını alır, mən baş açmıram. İranın paytaxtı Tehranda dahi İran və Fars şairi Nizami Gəncəvinin abidəsinin açılışı olur. Mən həmişə deyirəm ki, bu tip paylaşımları müzakirə eləməyim, amma eləyirəm. Çünki yanıb tökülürəm, bu vətən xainləri, bu şərəfsizlər, bu murdar insanlar əksəriyyəti də bizim aramızda gəzirlər. Satmaq bunların qanında var. Yəni, vətən satdın, şairivi satdın, dəyərlərivi satdın, get bacığı da sat, təmiz söhbət bağlansın. Videonu bəyənin, fikirlərinizi mütləq yazın, özünüzə yaxşı baxın, görüşərik. Hələlik.